Salam dostlar, yenə bir videoyla qarşınızdayam. Dostlar, bugün sizlərlə 1 manatda bir gün çəkirəm uşaqlar. 1 manatda bir gün. Baxdım ki, videolarıma heç səhər rutinim, vlogum falan var. Amma heç manatda bir günüm yoxdur. Mən də düşündüm ki, 1 manatla bir gün çəkim. Və videomuza çək. Və dostlar, yavaş-yavaş arazın yolunu tuturuq. Və dostlar, burada da pişik var. Pisi. Qalxdı pisi. Pisi qalxdı. Və dostlar, əsl məsələ burada bilirsiniz nədir? Mən yalma o sumkamı götürməmişəm. O səhər rutin çəkəndə sumkamı götürmüşdüm. Ona görə rahat çəkməliydim. Arxasında gizlədirdim də. Amma bu səfər necə eləyəcəm bilmirəm. Tutsalar yandım da. Dostlar, gəldik. Hələ ki bir şey deyən olmayıb. Təzə gəlmişik. İndi gedək. Videomuza keçək. Simitdən ayranı çox tərifləyirlər. Gəlim elə bir dənə simitdən ayran baxmayın. Və dostlar, simitdə gözümə qədər şey düşmədi, yaxşı görülmədi. Sizlərə bir şey almaq istəyirəm. Arazın tat suxariklərinə çox güvərəm. Dad da çox qəşəkdir, qiymət də ucuzdur. Bir dənə onu alacağım. Və dostlar, gedirik. Dostlar, 2 dənə tat suxarik götürdüm. Və indi bir dənə də ayran alacağım. 2 dənə suxarik götürdüm. Gedirəm indi şey almağa, ayran. Və dostlar, bir dənə də ayran aldım. İndi gedirik kassaya. Və dostlar, videomuz bu qədər. Videoya abunə olub, like atmağı unutmayın. Sağ olun.